Gününüz xeyir olsun, əziz qardaşlar. Dün bildiyiniz kimi, şəxsən mənim gözəl qardaşım, axsaqqalım, böyüyüm olan Məlikül Məmmədinin balası əskərlik hüquvətinə yola salırıq inşallah. Yəni, qardaşımız vətəni olan borcunu yerinə yetirməyə gəlir. Allaha əmanət edək. Bütün əskər balalarımızın Allaha əmanət olsunlar. Yarım saatdir, bir saatdir mən gəlmişəm, meşədə soyuqdur. İndi gör bizim xidmətimizdə duran əskərlərimiz nələr çəkir. Bir alqış gəlsin əskərlərin payına. Azərbaycan əskərlərinin payına. Hər kimin balası dəxlidir. Bütün əskərlər bizim qardaşımızdır, balalarımızdır. Hər kim əskərin xidmətindədir. Allaha əmanət olub. Sağ salamat gəlsin. Bizim salar qardaşımızdır, balalarımızdır. Yeyim üçün bu şey. Günümüz də çox mübarək olsun. Hacı Bınaxan, səni də gördüm, ürəyim şad oldu. Elə də rubrovka vermişsən ki, mümkündür oxumamaq. İndi görək, biz də aldır alınmır. Yəni, həqiqdən bütün xeyir işlərə Hacı Bınaxan kimi. Mən deyim ona səs operatoru. Bütün məclislərə Hacı Bınaxan kimi səs operatoru vacibdir. Vacib yox, vacib. Sevgisiz gül çiçək kütməz gül. İnsanlar xoşlar etməz gül. Sevgisiz gül çiçək bitməz gül. İnsanlar xoşlar etməz gül. Bu durumu kafasını
Thank you.
Şirvanlıdır.